Və o ərizələrdə mən qeyd eləmişdim ki, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin rəhbərləri Taqət Qurbanov və Rauf Vəliyev invertorları, dövlət invertorlarını mənimsəyir və dövlət büdcəsini talan edirlər, dövlət büdcəsini dağıdırlar. Vaxtilə Xəzər Dəniz Gəmiçiliyində işləyən şikayətçi iddia edir ki, qurumun rəhbərliyində olan şəxslərin öz başlanğından ölkə başçısına dəfələrlə şikayətlər ünvanlayıb. Şikayətinə baxılmadığını deyən vətəndaş, üstəlik işdən də qovulduğunu bildirir. Salam, hörmətli cənab prezident, hörmətli dənizçilər və hörmətli izləyicilər. Cənab möhtərəm prezident, mən sizə səslənirəm, mənim bir şikayətim var, xahiş edirəm, mənim bu şikayətimə baxın, çox xahiş edirəm sizdən artıq tələbdə. Mən Xəzər Dəniz Gəmiçiliyində işləyirdim, 10 il ərzində işləmişəm, biz dərəcəli matros vəzifəsində çalışmışam. Xəzər Dəniz Gəmiçiliyinin rəhbəri Rauf Vəliyev və Xəzər Dəniz Neftonomi İdarəsinin rəisi Taqət Qurbanov birləşərək bunlar 3 sentyabr 2020-ci il tarixində mənə işdən çıxartdılar. İşdən çıxarılan gün ərzindən bugünə qədər heç bir iş tapmamışam. Yəni, özümün də dənizçi sənədlərim var. Dənizçiyəm, dənizçi ailəsində böyümüşəm. Yəni, dövlətimizə layiqli və vicdanla xidmət etmişik. Xüsusilə də Azərbaycan Respublikasının neft sahəsində böyük köməkimiz olub. Biz gəmiçilər hamımız yəni, böyük köməkli göstəririk və göstərəcəyik də. Bunların işdən çıxarmalarının səbəbi bu oldu ki, bu idi ki, mən 2019-cu ildə qış ayları idi. Mən sizə bir neçə məktub göndərdim. Məktublarda yəni yazdığım imza şəkli ilə birlikdə onlar hamısı mənim öz ərizələrim olub. Və o ərizələrdə mən qeyd eləmişdim ki, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin rəhbərləri Taqət Qurbanov və Rauf Vəliyev invertorları, dövlət invertorlarını mənimsəyir və dövlət büdcəsini talan edirlər, dövlət büdcəsini dağıdırlar. Möhtərəm cənab prezident, sizin gözəl təşəbbüsünüz ilə insanların rifah halını yaxşılaşdırmaq üçün, xüsusilə dənizçilərin rifah halını yaxşılaşdırmaq üçün 2019-cu il 9 sentyabrda əmək haqlarını qaldırdınız və lakin Rauf Vəliyev bu əmək haqları heç bir dənizçiyə ödəmədi və eləcə də kobud qanun pozuntusuna yol verərək idari heyətinin əmək haqlarını qaldırdı. Ona görə də mən onunla bağlı sizə bir neçə məktub ünvanladım. Lakin heç bir nəticə olmadı. Prezident aparatının ümumi şöbənin işçiləri bu məktublara çox biganə yanaşaraq hesab edin ki, elə belə də olurmuş kimi yəni, yazdılar, pozdular. Axırda da məni götürüb işdən çıxartdılar Rauf Vəliyev və bir də Taqət Qurbanov. Yazıblar, əmək funksiyalarını yerinə yetirmir. Amma halbuki mən o dövlət bayrağı üçün o idarədə vuruşdum, çalışdım, əlləşdim ki, bu dövlət bayrağını bizim formalarımızdan, ürəyimizin üstündə olan o dövlət bayrağını kobud şəkildə çıxarmağına görə mən sizə bir neçə məktub göndərdim. Bir neçə dəfələrlə. Bu məktuba heç bir cavab gəlmədi. Mən xahiş edirəm, möhtərəm cənab prezident. Mən ümid edirəm ki, siz bununla bağlı çox ciddi maraqlanacaqsınız və dövlət məmurları və Azərbaycan Respublikasında xidmət göstərən dövlət müəssisələri bu işlə çox ciddi maraqlansınlar. Çox xahiş edirəm. Çünki mən...